Bir qədər əvvəl Real TV-nin canlı yayımında siz Azərbaycan və Türkiyə hərbi hava qüvvələrinin birgə nümunəvi çıxışlarını izlədiniz. Bu nümunəvi çıxışlar Bakının işğaldan azad olunmasının il dönümünə həsr olunmuşdu. Qeyd edim ki, Nuru Paşanın ordusu tərəfindən Bakının işğaldan azad olunması hərəkatı məhz Gəncədən başlayır və Bakının işğaldan azad olunması ilə Azərbaycan Xalq Cümhuriyyəti Gəncədən Bakıya köçüb və Bakı paytaxt elan edilib. Uçuşları izləyənlər arasında Türkiyənin Gəncədəki baş konsulu Zəki Öztürk də vardı və biz ondan təəssüratlarını öyrənəcəyik. Zəki bəy, necə təəssüratlarınız necədir? Siz izlədiniz qırıcıların və helikopterlərin nümunəvi çıxışlarını. Bugün çox önəmli bir gün. Həm 100 il öncəki qardaşlığımızın təməl olan Qafqaz İslam Ordusunun Azərbaycan Milli Ordusu ilə bərabər Bakıyı işğaldan qurtardığı gün, bugünün anısına hava kuvvetlerimizin uçakları burada güzel bir gösteri sundular. Hem kardeşliğimizin numunesini olarak bugünün anısına bizim bir kez daha kardeşliğimizi hatırlattılar. Ve Türkiye-Azerbaycan kardeşliği Umumi Lider Haydar Aliyev'in dediği gibi bir millet iki devlet şiarına uygun olarak her sahada güçlenerek devam etmekte. En son olarak 12 Temmuz'daki Ermeni provokasyonundan sonra da Türkiye her daim Azerbaycan'ın yanında olduğunu haykırmıştır. Ve ondan sonra da anlaşmalara uygun olarak iki ülkenin silah kuvvetleri burada tatbikatlar gerçekleştirdiler. Ve bu tatbikatların sonrasında da bugün bize de güzel bir gösteri sundular. Hem de bu özel günde ve çok bundan mutlu olduk, şad olduk. Bir şey de qeyd eləyək ki, bu göstərilər, nümunəvi uçuşlar pandemiya dövrünə təsadüf etdiyinə görə şəhər əhalisinin meydanda yığılmasına icazə verilmir və ona görə də şəhər əhalisi yəqin ki, coşku ilə qarşılayardı bugünkü göstərişləri. Çox istərdik ki, bugün pandemiya olmasaydı da bütün Azərbaycanlı qardaşlarımızə bərabər çox kalabalık bir topluluqla bu göstəriyi izləyəbilsəydik. Ama ben biliyorum ki evlerinde de, ekranları başında da bütün Azerbaycanlı kardeşlerimiz bu 15 Eylül gününü coşkuyla kutluyorlar ve akşamda zaten televizyon kanalları bugüne has hem Türk hem Azerbaycan kanalları konser programları yayınlayacaklar ve bu güzel günü ifade edecekler. Minnettarım size. Hatırladım ki bizim müsahibimiz Türkiye'nin Gəncədəki baş konsulu Zəki Öztürk idi. O Azərbaycan və Türkiyə hərbi hava qüvvələrinin Bakının işğaldan azad olunmasının il dönümünə həsr olunmuş nümunəvi uçuşları ilə bağlı təəssüratlarını bizimlə bölüşdü.